sesi bitti və sırada hava haqqında məlumatı izləməyin vaxtıdır. Odur ki, Ordu Behşt ayının 29-unu olan güneyli-quzeyli Azərbaycan ərazisinin hava məlumatı ilə tanış olaq. Ordu Behşt'in 29-unda vətənimizin müxtəlif ərazilərində əsasən buludlava şəraiti hökm sürəcək. Quzey küləyi əsəcək. İndi isə keçid alaq ayrı-ayrı bölgələrimizin hərarət dərəcələrindən. Başlayaq Zəngən və Həmədan bölgəsindən. Burada isti hava kütlələri üstünlük təşkil edəcək. Sabah hərarət müsbət 25-12 dərəcə arasında dəyişəcək. Urmu bölgəsinə baxaq. Urmuda havanın hərarəti yüksələcək, müsbət 27-12 dərəcə. Tarixi paytaxtımız olan Təbriz bölgəsi. Bu ərazidə havanın hərarəti bir qədər artacaq, müsbət 28-15 dərəcə. Ərdəbil vilayətinə baxaq. Ərdəbildə temperatur müsbət 28-13 dərəcə təşkil edəcək. İndi isə Quzey Azərbaycan bölgələrinə nəzər getirək. Naxçıvanda müsbət 30-17, Dağlıq Qarabağ bölgəsində isə müsbət 18-11 dərəcə hərarət olacağı ehtimal olunur. Mərkəzi rayonlarda müsbət 29-13 dərəcə hərarət gözlənilir. Güney ərazisində müsbət 23-14, Quzey ərazisində isə müsbət 24-10 dərəcə istilik olacaq. Paytaxt Bakı və Abşeron yarımadasında bulutlu, günəşli hava şəraiti hökm sürəcək. Quzey küləyi əsəcək, atmosfer təzyiqi 760 mm civə sürü təşkil edəcək. Rütubətlilik 77% olacaq. Havanın hərarəti müsbət 24-14 dərəcə arasında dəyişəcək. Kanalı dəyişməyin. Sağ olun.